Bizim siyahımız da var. Yəni bəlkə də bizim həm cəmiyyətin arzuladığı bir siyahı var. 2 gün bundan əvvələ qədər həbsini arzuladığımız şəxslər artıq dəmir barmaqlar arxasındadırlar, dindirilirlər, vəkilləri var və s. və ilaxır. Amma təbii ki, siyahıda demək digər başqa Baqdasaryanlar da var, digər məsələn Köçəryanlar, Sərkisyanlar da var. Necə fikirləşirsiniz? Onlar hansı tezliklə təhvil veriləcəklər və yaxud saxlanılacaqlar? Bu proses hansı tezliklə baş tutacaq? Yəni, sözsüz ki, Azərbaycanın siyahısı genişdir və dərc olunub və Interpol axtarışa verilən şəxslərin içində həm Robert Koçaryan da var, həm Serj Sarkisyan da var və bu məsələdə bizə bilirsinizmə hansı bir Ermənistan qərarı təkan verəcək. Bilirik ki, dünənləri Roma statutunu rəsmi İrəvan təsdiqlədi, həm parlament, həm dövlət. Roma statutuna görə, yəni Azərbaycan da qoşulsa bu məsələyə hansısa bir formatda, demirəm, tanımaq, amma formatı var. Biz Ermənistandan Robert Koçaryanı və Serj Sarkisyanı tələb eləyə bilərik Roma statutuna əsasən. Yaxın ki, bu istiqamətdə ola bilər, iş də görüləcək və indiki Ermənistan rəhbərliyi də çox sevinərək bu şəxsləri təhvil verərdi. Bilirik ki, Nikol Paşinyan üçün ən böyük baş ağrı və təhdid, açıq təhdid Robert Koçaryanla Serj Sarkisyandır. Yaxın ki, bir yaxın zamanda bu ilə bağlı hansısa Azərbaycan tərəfi öz mövqeyini bildirər.